Bismillah, salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Sizlər də kanalımda yenidən görüşdüyümdə məmnunam. Bu dərsimdə mən sizlər üçün tarix fənninin dərsini təqdim edəcəm Allahın izniylə. Dərsimiz 14-cü dərsdir. Öncəki dərslərin statistik göstəriciləri çox böyükdür. Bundan xəbər veririk ki, siz böyük maraqla dərslərimi izləyirsiniz. Bütün dərslərimi izləyən, bəyənən və şərhlər bölməsində xoş sözlərini, dəyərli fikirlərini yazan hər bir şəxsə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Sizlerden rica ederim kanalıma destek olmakla devam edersiniz. Yani beğendiğiniz dersleri like edip linklerini tanıdığınız şahslarla paylaşmakla devam edersiniz. Ben de inşallah ki söz verdiğim gibi hem bu mövzuda hem de diğer mövzularda dersleri memnuniyetle hazırlayıp sizler için təqdim edeceğim Allah'ın izniyle. Bilirsiniz ki hem Azerbaycanımızın şanlı tarihi hem de dünya tarihi hakkında sualları tertip edip sizler için təqdim edirəm ve ben hem bu mövzu için hem de diğer mövzular için sualları tertip ederken Təhsil Nazirliyinin Dövlət İmtihan Mərkəzinin eləcə də məşhur kursların ve məşhur müəlliflərin abituriyentlər ve məktəblilər için nəzərdə tutularak təhsil etdiyi kitablardaki məlumatlar əsasında sualları tertip edirəm. İnşallah ki ümid edirəm imtihanlardaki sualları cavablandırmaqda dərslərimin sizə faydası büyük olmuş olacaktır. Eğer bu belə olarsa mən bundan məmnunum. Bir de onu qeyd edim ki, kanalımda playlistler mövcuddur. Siz buyurup playlistler bölmesine keçid edib, həm bu mövzunun, həm də digər mövzuların ilk dərsindən başlamaqla ardıcı olarak bütün dərslərdən yararlana bilərsiniz. Kanalıma yeni qoşulan izləyiciləri nəzərinə çatdırmaq istərdim ki, dərslərimin formatına uyğun olarak mən sizlər üçün iki hissədən ibarət olan dərs təqdim edəcəm inşallah. Dərsimizin ilk hissəsində mən öncəki dərslərimizdə ev tapşırıq olarak təqdim etdiyim suallardan bəzilərini qarşı formada ekranlarınıza gətirəcəm və sizlərdən həmin sualları cavablandırmaq rica olunacaqdır. Sizin düşünməniz üçün bir qədər zamanınız olacaq və bu zaman bitdikdən sonra düzgün cavab ekranlarınıza gətiriləcəkdir. Bununla da siz müəyyən etmiş olacaqsınız ki, təqdim edilmiş sualı düzgün cavablandırdınız ya yox. Və dərsimizin ikinci hissəsində hər zaman olduğu kimi yenə ev tapşırıq olaraq cavablarla birlikdə suallar təqdim olunacaq və rica olunacaq dəftərlərinizə qeydlər edərək növbəti dərs üçün hazırlıqlar görəsiniz. Beləliklə, dəyərli izləyicilər, öncəki dərsləri izləmisinizsə və bugünkü dərsimizin suallarını cavablandırmağa hazırsınızsa, buyurun bismillah deyib keçid olaq bugünkü dərs üçün təqdim edəcəyim ilk sualımıza. Mana dövləti eradan əvvəl 1-ci minilliyin başlanğıcında, yəni eradan əvvəl 9-cu əsrdə hansı ərazidə yaranmışdı? Urmiya göl ətrafında. Tarixdə baş vermiş hadisələri ardıcıllıqla öyrənən elm sahəsi necə adlanır? Xronologiya. Sultan titulunu qəbul etmiş Atabəylər hökmdarı kim olmuşdur? Qızıl Arslan. Kutilər nələrə sitayiş edirdilər? Kutilər ay Allahına məhəbbət, bərəkət və məhsuldarlıq ilahəsinə sitayiş edirdilər.
Mənimsəmə təsərrüfatını istehsal təsərrüfatı daş dövrünün hansı mərhələsində əvəz etdi? Mezolit. Bildiyimiz kimi 3-cü, 5-ci əsrlərdə dövlət torpaqları xidmət müqabilində hərbçilərə, dövlət işçilərinə paylanılırdı və belə torpaqlar mülk adlanırdı. Bəs həmin torpaq, yəni mülk sahibi necə adlanırdı? Həmin torpaqlar, yəni mülk sahibi, mülkədar, yəni feodal adlandırırdılar. Feodalizm cəmiyyətinin adı da buradan yaranmışdır. Hansı tarixi hadisənin baş verməsi ilə qədim dünya tarixi və quldarlıq quruluşu başa çatmışdır? ...476-cı ildə Qərbi Roma İmperiyasının süqutu ilə qədim dünya tarixi və quldarlıq quruluşu başa çatmışdır. Bəşər cəmiyyətinin ilkin inkişaf dövrü necə adlanır? İbtidai icma quruluşu. Albaniyada Mehranlar sülaləsinin hökmranlığı nə zaman başlamışdır? VII əsrin əvvəllərində. Daş dövrü hansı üç mərhələyə bölünür? Paleolit, Mezolit və Neolit. Hansı sülalə asılı dövlətlər sistemini mərkəzləşmiş dövlətlə əvəz etmişdir? Sasanilər sülaləsi. ...9-11-ci əsrlərdə Azərbaycan kəndliləri kimləri idi?
Uluçlar, yəni aslı kəndlilər və azad kəndlilər. Kalankatlanın yazdığına görə Mehranlar sülaləsinin banisi kim olmuşdur? Mehran 570-590-cı illər. Midiya ölkəsinin adı Mixiyazlarda necə təqdim olunmuşdur? Maday, Matay, Amaday. Azaq mağarasındakı insanlar ocaqdan hansı məqsədlərlə istifadə edirdilər? Azaq mağarasındakı insanlar ocaqdan isinmək, yemək hazırlamaq və vəhşi heyvanlardan qorunmaq məqsədi ilə istifadə edirdilər. Azərbaycan milləti sözü ilk dəfə hansı qəzetdə işlədilmişdir? Kəşkül qəzetində. Hürrilər Lullubiləri necə adlandırırdılar? Hürrilər Lullubiləri Nullu və ya Nullahi adlandırırdılar. Bu ada özgə yadilli kimi başa düşürdülər. Babil şəhər dövləti nə zaman və harada yaranmışdır? Babil şəhər dövləti eradan əvvəl 2-ci minilliyin əvvəlində Mesopotamiyada yaranmışdır. Xürrəmilər hərəkatı fasilələrlə neçə müddət davam etmişdir? Altmış ildən artıq.
Eradan əvvəl 1279-1213-cü illərdə Qədim Misirdə hakimiyyətdə kim olmuşdur? İkinci Ramzes. Dəyərli izləyicilərim, dərsimizin ilk hissəsini məmnuniyyətlə sizlər üçün təqdim etdim. Ümid edirəm, sualları cavablandırmaqda çətinlik çəkmədiniz. Əgər çətinlik çəkdiyisəniz, rica edirəm, öncəki dərsləri təkrarən izləyin və bu dərsi yenidən izləsəz artıq inşallah ki, sualları asanlıqla cavablandıracaqsınız. Gördüyünüz kimi, mən mümkün qədər şəkillərlə dolu dərslər təqdim edirəm ki, sizlərin vizual olaraq daha yaxşı yadınızda qalmasını təmin edim. Əgər mən buna nail ola bilirəmsə, mən bundan məmnunam. İndi isə keçid olaraq dərsimizin sonuncu ev tapşırığı bölməsinə. Dərsin bu bölməsində mən sizlər üçün ev tapşırığı olaraq cavablarla birlikdə yenə suallar təqdim edəcəm və rica edirəm dəftərlərinizə qeyd edərək növbəti dərs üçün hazırlıqlar görəsiniz. Yəni bildiklərinizi təkrarlayın, bilmədiklərinizi öyrənin ki, mən inşallah ki, Allahın izni ilə növbəti dərs təqdim edərkən siz sualları cavablandırmaqda çətinlik çəkməyəsiniz. Beləliklə, dəyərli izləyicilər, buyurun keçid olaq dərsimizin sonuncu ev tapşırığı bölməsinə. Qədim Azərbaycan tayfaları ilə əlaqədar ilk yazılı məlumat harada təqdim edilmişdir? Qədim Azərbaycan tayfaları ilə əlaqədar ilk yazılı məlumat Şumer dastanlarında və Mixi yazılarında təqdim edilmişdir. Alt paleolit dövründə insanların ilk əmək alətləri hansılar olmuşdur? Alt paleolit dövründə insanların ilk əmək alətləri sivri daş, yerqazan, çubuq və dəyənək olmuşdur. Eradan əvvəl 2-ci eramızın 2-ci əsrlərində Çində hansı sülalə hakimiyyətdə olmuşdur? Xan sülaləsi. Erkən orta əsrlər dedikdə hansı əsrlər nəzərdə tutulur? Beşinci, 11-ci əsrlər. Qədim Yunanlar Dəclə və Fərat çayları arasında yerləşən düzənliyi necə adlandırırdılar? Mesopotamiya.
Xürrəmlər üsyanının səbəblərini sadalayın. Ərəb işğalı, vergilərin artırılması, Ərəb ailələrinin Azərbaycana köçürülməsi və əhalidən torpaqların alınması. Hansı təsərrüfat natural təsərrüfat adlanır? Natural təsərrüfat bazarla əlaqəsi olmayan zəruri tələbat mallarının malikanə daxilində istehsal olunduğu təsərrüfatdır. Əhəmənilər imperiyası kimin yürüşü nəticəsində dağılmışdır və bu nə zaman baş vermişdir? Əhəmənilər imperiyası Makedoniyalı İskəndərin şərqə yürüşü nəticəsində eradan əvvəl 330-cu ildə dağılmışdır. Üst paleolit hansı dövrü əhatə edir? Üst paleolit 40 min il əvvəl başlamış, eradan əvvəl 12-ci min illiyə qədər davam etmişdir. Miladi təqviminin neçə gündən ibarətdir? Miladi təqvimi 365 gündən ibarətdir. Dəyərli izləyicilərim, dərsimi sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Ümid edirəm, dərsimi bəyənmiş oldunuz. Əgər bu belədirsə, rica edirəm, çox böyük əziyyətlər bahasına başa gələn dərsimin əziyyətinə hörmət olaraq, eləcə də kanalıma dəstək olmaq üçün dərsimi like etməyi unutmayın. Bilirsiniz ki, mən kanalımdakı bütün dərsləri özüm hazırlayıram. Həm bu mövzu üçün, həm də digər mövzular üçün hazırladığım dərsləri hazırlayarkən sualların tərtibatı, ekran işi, şəkillərin tapılıb seçilməsi, musiqi tərtibatı, səsləndirmə, montaj və digər işləri özüm gördüyüm üçün bu böyük əziyyət bahasına başa gəlir və ümid edirəm,
dersimin əziyyətinə hörmət olaraq siz kanalımdakı bütün dərsləri, bəyəndiyiniz dərsləri like etmiş olacaqsınız. Eləcə də dəyərli fikir və təkliflərinizi şərhlər bölməsində yaza bilərsiniz. Əgər tanıdığınız şəxslər varsa, hansıda ki tarix mövzusunu və yaxud da digər mövzuları öyrənməkdə çətinləşəcəklər, rica edirəm dərslərimin linklərini həmin şəxslərlə paylaşmağa davam edəsiniz və sonuncu ricam olacaqdır. Əgər kanalıma hələ də abunə olmamısınızsa, rica edirəm kanalıma abunə olub zınqrov işarəsini seçməyi unutmayın ki, mən inşallah ki Allahın izni ilə hər gün təqdim edəcəyim dərslərdə sizlərə bildirim gəlsin və sizlər dərsləri qoşulub müntəzəm olaraq izləyib yararlana bilərsiniz. Bu dərslik isə məndən bu qədər. İnşallah növbəti dərslərimizdə görüşərik Allahın izni ilə. Sağ olun, salamat qalın və Allaha əmanət olun.